illər təbii qazdan qeyri-qanuni istifadə edənlərin sayı azalsa da hələ də bu cür faktlar qalmaqdadır. Tərtər Regional Qaz İstismar İdarəsinin baş mühəndisi Azər Bayramov bildirir ki, cari il ərzində 9 rayonda sayğaca müdaxilə və qazdan qanunsuz istifadə etdiklərinə görə 555 nəfər cərimələnib. Bu cərimələrin ümumi məbləği isə 81.168 manat dəyərindədir. Abonentlər daha çox məişət ehtiyacları üçün bu cür yola əl ataraq, sərfiyyata görə daha az xərc ödəmək sevdasına düşürlər. Amma bir məsələ də var ki, qazdan qeyri-qanuni istifadə hallarına ancaq fərdi evlərdə rast gəlinmir. Həmçinin bəzi iri müəssisələrdə müəssisə rəhbərləri də qazdan qeyri-qanuni istifadə etməklə büdcəsinə daha çox gəlir gətirmək istəyirlər. Qeyri-qanuni qaz ilə qaz vurub qazan doldurmaq istəyənlərin aqibəti isə bu iş üzə çıxdıqdan sonra daha da ağır olur. Çünki bu cür hallarla bağlı cərimələr mövcuddur. Cərimənin məbləği hər bir şəxsin istifadə etdiyi qurğuya görə tənzimlənir. İstilik sistemlərindən istifadə edənlər daha yüksək, fərdi istilik sobalarından istifadə edənlər isə nisbətən aşağı məbləğdə cərimələnirlər. Oğurluq halları, aşkar olanlar cərimə olunurlar, onların qaz təminatı dayandırılır, günlərlə qazsız qalmağa məcbur olurlar da bu da soyuq havalarda onlara və onlarla bərabər həmin mənzillərdə yaşayan ailə üzvlərinə çox mənfi təsir göstərir. Sayğaca müdaxiləyə görə isə cərimələr tam fərqlidir. Ümumilikdə bu cür halların qarşısının aradan qaldırılmasının isə bir yolu qalır. Bütün abonentləri tezliklə smartkart tipli sayğaclarla təmin etmək. Çünki kənar müdaxilə dərhal bu sayğacın yaddaşında qeydə alınır və təchizat avtomatik dayanır. Pozuntu aradan qaldırılmamış, kartın aktivləşməsi və təchizatın bərpası mümkün olmur.